Bakı şəhərinin Qaradağ rayonunda 4 mərtəbəli inzibati binanın 1-ci mərtəbəsində taxta konstruksiyalardan ibarət otaqlar 200 kvadrat metr sahədə və 2-ci mərtəbəsində bir ədəd taxtadan ibarət pəncərə çərçivəsi yanıb. Bu haqda Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, yanğın zamanı yanğın söndürənlər tərəfindən 50 nəfər bina sakini təhlükəsiz əraziyə təxliyə olunub. Binanın qalan hissəsi yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.